Moskvada Azərbaycan Prezidenti cənab İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında üçtərəfli görüş baş tutub. Xəbər veririk ki, Kremldə baş tutan görüşün təşəbbüskarı Vladimir Putindir. Tərəflər 3 ölkə liderlərinin Dağlıq Qarabağ üzrə 10 noyabr 2020-ci ildə imzalanmış bəyanatının reallaşdırılmasının gedişatını nəzərdən keçirirlər. Eyni zamanda regionun problemlərinin həlli üzrə sonrakı addımlar müzakirə olunub. Hərbi əməliyyatlar zamanı zərər çəkmiş bölgələrin sakinlərinə yardımların göstərilməsi, ticarət, iqtisadi və nəqliyyat əlaqələrinin yaradılması və inkişafı da üçtərəfli danışıqların əsas mövzularındandır. Eyni zamanda Vladimir Putin, İlham Əliyev və Nikol Paşinyanla ayrı-ayrılıqda görüşlər keçirib.